Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Azərbaycanda bu il pensiya artımı olmayacaq. Bunu açıqlamasında iqtisadçı Xalid Kərimli deyib, o bildirib ki, artımlar qaydaları əsasən ilin əvvəlində olur. Pensiya artımı qaydaları var. Hər ilin əvvəli ötən ilin ortalıq əmək haqqına uyğun olaraq pensiyalar artırılır. Ona görə də bu il üçün artım nəzərdə tutulmur. Lakin gələn il pensiyalar artırılacaq. İqtisadçı həmçinin çörək qiymətlərindəki vəziyyətə də toxunub, çörəyin qiymətinə gəldikdə dünya bazarında taxılın qiymətinin ucuzlaşması davam edir və öz pik qiymətlərindən çox uzaqlaşıb. Bu baxımdan biz çörək qiymətlərində azalma gözləyirik, nəinki bahalaşma. Çörəyin qiymətləri dünya bazar qiymətlərindən asılıdır, ona görə də onun qiymətlərində ucuzlaşma olduqca çörəyin də qiyməti düşəcək, lakin bu ciddi azalma olmayacaq.